Füzuli rayon ərazisində yerləşən Milmuğan hidroqovşağında və ondan ayrılan kanallarda suvarma işləri üçün əsaslı və cari təmir işləri görülüb. Adı çəkilən qovşaqdan Füzuli ilə yanaşı Beyləqan, Ağcabədi və İmişlidə 120 min hektar ərazinin suvarılmasında istifadə olunur. Hidroqovşağdan Azərbaycan tərəfinə ayrılan əsas kanal Başmil kanalıdır. Kanalın uzunluğu 37,2 kilometrə bərabərdir. Həmçinin Başmil kanalının 29-cu kilometrliyindən ayrılan su ötürmə qabiliyyəti saniyədə 30 kub metr olan yuxarı mil kanalı var ki, bu kanalın da uzunluğu 50 kilometrə bərabərdir. Kanalın mənsəbində Ağcabədi rayon ərazisində 100 min kub metrlik su hövzəsi inşa olunub ki, bu hövzə hesabına 2500 hektar sahə suvarılır. Bundan başqa Başmil kanalının 35-ci kilometrliyindən su sərfiyyatı saniyada 40 min kub metr və uzunluğu 51 kilometr olan Yeni Xanqızı kanalı ayrılır ki, bu da Beyləqan və Ağcabədi rayonlarından keçməklə Qarqar çayına qovuşur. Hidroqovşaqdan qidalanan bu kanallar vasitəsilə Füzuli, Beyləqan, Ağcabədi və qismən də İmişli rayonunda yerləşən əkin sahələr suvarılır. Bu kanallar üzərində ümumilikdə 172 ədəd hidrotexniki qurğu mövcuddur. Milmuğan Hidroqovşaq İstismarı İdarəsinin baş mühəndisi İsrafil Heydarov bildirir ki, işğaldan azad edilən ərazilərdə yerləşən Xudafərin və Qızqalası su bəndlərinin inşası başa çatdıqdan sonra Araz çayında il ərzində 1 milyard 612 milyon kub metr su götürmək mümkün olacaq. Araz çayı üzərində İran İslam Respublikası Azərbaycan dövləti arasında tikilmiş bir qurğudur. Məqsəd həmən qurğu vasitəsilə suyun qarzantal hündürlüyünü 142-50 metrə çatdırmaqdır. Bu da o deməkdir ki, İran və Azərbaycan tərəfdə 250 min hektara qədər sahənin suvarılmaq üçün bu su bənddən götürülən kanallar vasitəsilə suvarma olur. 2700 kub metr su bıraxma qabiliyyəti var. Onun 6 dənə segmentvari araz su qapısı qapılar deyirlər. Bu qapıların üçü biz tərəfdədir, üçü İran tərəfdədir. Hər qapı 400 kub götürür. Uzun illərdir fermer təsərrüfatı ilə məşğul olan Rafiq Fərəməzov bildirir ki, hidroqovşaq hesabına əkin sahələrinə fasiləsiz su ötürülməsi həyata keçirilir. Suarma işin arazın qolundan götürürük. Yəni bizim sərhəddə yerləşən Milmuğan hidroqovşaq idarəsi var. Biz oradan suyu götürürük və təsərrüfatımızı həmən araz suyuyla da suarırıq. Arpamızı da, buğdamızı da, yoncamızı da, fərdi təsərrüfatımızı da, heyvan darığımız da biz o sudan istifadə edirik. Yəni bizdə demi olur, deminin yağış olmadığına görə biz ən çox bu sudan istifadə edib, suarma kanalından götürüb fərdi təsərrüfatlarda əkirik. İdarədən verilən məlumata görə cari ildə də əsaslı təmir işləri nəzərdə tutulub. Hidroqovşaqda qapıların qaldırıcı kran qurğuları və Başmil kanalının 1 kilometr hissəsində isə beton üzlüyün təmir işləri görüləcək.